Müasir avtomobillərdə kör nöqtədən gələn təhlükəni hiss edən və sürücüyə məlumat ötürən bu sensorlara diqqət edin. Avtosfer az bildirir ki, bu sensorlar təhlükəsizlik elementlərindən biri və çox önəmlisidir. Çoxu bəlkə də bilmir bu sensorlar nə üçündür və necə işləyir. Yanda və qarşıda hərəkət edən avtomobilin güzgüsündə bu sarı işığı görəndə diqqətli olun. Bu işıq yanırsa, deməli siz həmin avtomobilin kör nöqtəsindəsiniz və sürücü sizi görmür. Özünüzü və ətrafdakıları qoruyun. Hər şey qarşılıqlı olanda gözəldir. Ona görə də hər şeyi, yəni qaydaları bilmək lazımdır. Bildinsə ona uyğun davranacaqsan və problem olmayacaq. Nərmin Əkbər, Avtosfer AS.